Salam hörmətli izləyicilərim. Bugün mən Şəki mətbəxindən çox dadlı bir ovma hazırlayacağım. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçik hazırlamasına bunun üçün bizə lazım 4 stəkan dolu un, yarım kilodur, 1 xörək qaşığı dolu maya, tez həll olunan mayadır, birbaşa unun üzərinə əlavə edirəm. Çay qaşığının ucunda duz və 1 stəkandan 1 barmaq aşağı şəkər tozu əlavə edirəm və ədviyyatlar. Tam dolu qaşıq olmayan ədviyyatlar, zəncəfil, kişniş toxumu, hil və raziana. Bunları belə ələkdən keçirirəm ki, iri qırıntıları xəmirə düşməsin. Və sarı kök əlavə edirəm. O da çay qaşığı, yarım çay qaşığı sarı kökdür. Siz zəfəran da dəmləyib əlavə edə bilərsiniz. Bunları belə qarışdırıram. 2 yumurtanın birinin sarısını götürmüşəm üzəri üçün. Bunları belə çalıb unun üzərinə əlavə edirəm. 100 qram kərə yağıdır. Başqa digər yağlar da əlavə edə bilərsiniz. Margarin yağı da əlavə edə bilərsiniz. Fərq etməz. 1 stəkan südü, ilıq süd əlavə edirəm və belə qaşıqla belə qarışdırıb əllə xəmiri yoğuracağam. Belə bir xəmir alınır. Xəmiri yoğuran vaxtda hardasa bir xörək qaşığı duru yağ ələ dəydirirəm, bax belə. Və xəmiri mümkün qədər xəmiri qəşəng yoğurmaq lazım. Ona görə ki, yarım kilo undur və bir stəkandan bir barmaq aşağı şəkər tozudur. Xəmir yaxşı qabarsın deyə qəşəng yoğurmaq lazımdır. Üzərini örtürəm, xəmirimiz qabarsın. Haradasa bir 3 saat keçibdi, xəmirin həcmi 2-3 dəfə artıbdı. Masanın üzərini biraz yağlayıram. Xəmiri də qabdan çıxardıb masanın üzərinə belə yerləşdirirəm. Bu xəmirdən 2 dənə kündə ayıracağım. İki hissəyə bölürəm xəmiri. Çox gözəl bir çörək alınır bu. Bura mümkün qədər ədviyyatlar çox gözəl bir tam verir bura. Bura darçın da zövqə görədir. Darçın da əlavə edə bilərsiniz. Mən darçın əlavə eləməmişəm. Və belə bir qaba, yumru qabda ola bilər, 4 günç qabda ola bilər, fərq etməz. Yaydığınız formada qalır. Üzərini örtürəm. Haradasa bir yarım saat qalsın kündəliyindən sonra, yayandan sonra. Yarım saat keçibdir, xəmir yenə də biraz qabarıbdır, qəşəng. Üzərini saxladığım bir yumurtanın sarısını xəmir yoğuran vaxt saxlamışdım. O sarını üzərinə çəkirəm. Və vilka ilə belə naxışlar edirəm. Üzərinə ağ küncüt əlavə edəcəm, o da zövqə görədir. Və 180 dərəcədə 35-40 dəqiqə ərzində çörəklərimiz bişir. Baxın, çox gözəl bişibdir. Qəşəng qızarmalıdır. Mümkün qədər tam soyusun kəsmək lazımdır. Haradasa büyün bişirib, səhərsi günü kəsəndə daha gözəl kəsilir. Çox yumuşaqdır. Ədviyyatlar da, gördünüz, kündəliyən vaxtında üstündə ədviyyatlar vardır. Bişəndən sonra ədviyyatlar da hamısı əriyir, görünmür, amma tamı, ətri çox gözəl alınır. Sizə
siz de hazırlayın, nuş olsun. Videolarımın devamı için beğen düğmesini basıp abone olmayı unutmayın. Paxlava dadında düymə qozlu rulet resepi için ekranın sağındaki video, səbət piçenyaları için isə solundaki video daxil olabilirsiniz.